kim tab etməyin. Susum, lal deməz qalım. Xocalım, can, xocalım. Neçə-neçə qardaşım düşdü düşmənə əsir. Neçə-neçə analar oldu yurdundan əsir. Görən adəli yerləri hara əsir. Dərdimi kimə deyin? Cavabı kimdən alım? Xocalım, can, xocalım. Aman Allah, bu nədir? Bu nə iyrənc plandır? İnsanların cismindən böyük tonqa algalandı. Evləri dağıdıldı, var yoxları talandı. Dərdə dözmür ürəyim, görüb pisləşir halım. Xocalım, can, xocalım. Min parçaya bölünmüş. Qurban olum, qanımızla yoyulmuş, yoluna qurban olum, ağacına, gülünə, çoluna qurban olum, vətəndən ayrı düşmüş, yaralanmış halım, xocalım, can xocalım. Əsrin vəkili yeni eylədi düşmən bizə, əyali baş komandan, sən